Salam əziz Master Music nömrə 1 izləyiciləri və bizi sevərək izləyən hər kəs. Mən İnci müəllimə, burdan hər birinizi salamlayıram. Bu gün sizə təqdim edəcəyim mövzu Azərbaycan lat sisteminin sonuncu mövzusu Humayun ladı olacaq. Maksimum şəkildə sadə izah verməyə çalışacağam ki, hər biriniz üçün aydın bir izah olsun. Yenə də suallarınız, rəyləriniz olarsa rəy bölməmizdən bizə ünvanlaya bilərsiniz. Deməli, nəzərinizə çatdırım ki, bu mövzu həm MİQ, yəni musiqi müəllimlərinin işə qəbulu, sertifikasiyası, attestasiyası, həmçinin də abituriyentlərin qəbul imtahanına düşən bir mövzudur. Ona görə də ekrana yaxın əyləşin və bu dərsi həm əzbərləməyə, həm də qavramağa çalışın. Mən öz tələbələrimə də, müdavimlərimə də həmişə deyirəm ki, bir dərsi əzbərləmək kifayət eləmir. Bəzi dərsləri, bir çox dərsləri daha doğrusu, qavramaq lazımdır, hesabla bilmək lazımdır ki, siz artıq onu sonra unutmayasınız. Əzbər elə şeydir ki, bir müddət sonra artıq onu yadınızdan çıxardırsınız, amma qavrayanda bu artıq sizin beyninizdə yer eləyir. Deməli, başlayaq indi Humayun ladımızın izahına. Humayun ladı gördüyünüz kimi yarım ton, bir ton, yarım, yarım ton tərkibli iki tetraxordun birləşməsindən yaranır. Birinci tetraxorddan ikinci tetraxorda keçiddə böyük tersi, yəni orta ton məsafəsini qeyd etməliyik. Mən indi burada sol notundan qeyd etmişəm, sizə səs düzümünü izah edəcəm, sonra da piano üzərində izah eləməyə çalışacağım. Ona görə yaxın əyləşin deməli videomuza. Baxın, soldan mənə lazımdır yarım ton, bir ton, yarım, yarım ton məsafəsi. Soldan yarım ton ləb molə düşür. Ləb moldan bir ton, yarım si bekara düşür, yəni si-yə düşür. Si-dən yarım ton do-ya düşür. Gördüyünüz kimi yarım ton, bir ton, yarım, yarım ton. Birinci tetraxordumuz, yəni alt tetraxordumuz tamamlanmış oldu. Birincidən ikinciyə keçiddə orta ton məsafəsini qeyd etməliyik, yəni böyük tersiyyə məsafəsini. Do-dan re-yə bir ton, re-dən mi-yə bir ton, yəni do-dan mi-yə böyük tersiyyə 2 ton məsafəsi oldu və mən bunu qeyd etdim. Ondan sonra artıq mi-dən başlayıram, yəni bu orta ton məsafəsinin bitdiyi yerdən başlayıram ikinci tetraxordun izahına. Mi-dən yenə də baxın, yarım ton, bir ton, yarım, yarım ton. Mi-dən yarım ton fa-ya düşür, fa-dan bir ton yarım sol diyezə düşür, sol diyezdən yarım ton la-ya düşür. Bundan da mənim ikinci tetraxordumun da deməli izahı tamamlanmış oldu. Soldan başladı, la-da bitdi. Nəzərinizə çatdırım ki, mən öz müdavimlərimə də bunu tez-tez yada salıram, təkrarlayıram ki, əzbər bilsinlər. Sizə də buradan xəbərdarlıq eləyirəm ki, birinci tetraxordu bitirəndən abratın sonra siz artıq ikinci tetraxordu qurmağa başlaya bilməzsiniz. Çünki sizdə orada ton məsafəsi var. Azərbaycan ladlarından orada məsələn Çahargah, Bayat, Şiraz, Şüştər ladlarında misal göstərə bilərəm ki, orta ton məsafələri var. Humayun da elə bir laddır. Onlarda birinci tetraxorddan birbaşa ikinci tetraxorda keçid yoxdur. Ona görə də birincini tamamlayırsınız, orta ton məsafəsini qeyd edirsiniz, ondan sonra ikinci tetraxordu başlayırsınız. Birdən promoy ikinci tetraxorda keçsəz tərkibiniz alınmayacaq, səhv alınacaq. Ona görə də orta tona mütləq ki, diqqət etmək lazımdır. Nəzərinizə çatdırım ki, Humayun ladı 2 mayeli bir laddır. Məcun, əvvəlki Azərbaycan ladlarının izahını dinləmişsinizsə videolarımda. Orada hamısının bir dənə mayesi var idi. Amma Humayun ladı belə bir laddır ki, orada 2 dənə maye var. Birinci maye alt tetraxordun 4-cü pərdəsi, yəni do. Baxın burada. Burada do birinci mayedir. Yəni, alt tetraxordun 4-cü səsi. La isə, yəni üst tetraxordun 4-cü səsi isə bizim 2-ci mayemiz olacaq. İndi sizə piyanoda da göstərim. Mənə lazımdır 1-ci alt tetraxord, yəni yarım ton, bir ton, yarım, yarım ton məsafəsi. Sol, la bemol, yarım ton, la bemol, si, bir ton, yarım, si, do, oldu, yarım ton. Baxın, yarım ton, bir ton, yarım, yarım ton. Bununla da mənim alt tetraxordum tamamlanmış oldu. Sonra orta ton qeyd etməliyəm, yəni böyük tersiyyə məsafəsi. Do, re, bir ton, re, mi, bir ton. Gördünüz, orta tonda böyük tersiyyə məsafəsi qeyd olundu. Mi-dən artıq başlayıram ikinci tetraxorda qeyd etməyə. Burada da yenə yarım ton, bir ton, yarım, sol diyez. Sol diyezdən la-ya isə yarım ton. Bununla da mənim üst tetraxordum, yəni ikinci tetraxordum da tamamlanmış oldu. Tam olaraq belə alınacaq. Bununla da Humayun ladının səs düzümü, səs qatarı tamamlandı. Nəzərinizə çatdırım ki, mayenin biri do-dur, biri isə la-dur.
Ümid edirəm ki, hər biriniz üçün faydalı və sadə bir izah oldu. Yenə də suallarınız, rəyləriniz olarsa, rəy bölməmizdən bizə ünvanlaya bilərsiniz. Dərslərimizə qoşulmaq üçün nömrələrimizlə əlaqə saxlayın. Dərslərimiz həm qrup, həm də tək şəkildə, həm onlayn, həm də əyani şəkildə keçirilir. Bu artıq sizin istəyinizə bağlı olacaq. Nəzərinizə çatdırım ki, bir də mövzular çoxdur. Yəni, proqram genişdir, ona görə də vaxtında əlaqə saxlayın. Gec olanda artıq sizin ziyanınıza olacaq bu mərhələ. Ona görə də vaxtında qoşulun ki, proqramı vaxtında bitirərsiniz. Uğura bizimlə gedin, dərslərimizdə görüşənə kimi özünüzə yaxşı baxın. Hələlik!